Azərbaycan şəxsiyyətinə salam. Şuşa bəyanatnaməsi Türkiyə və Azərbaycan arasında imzalanıb. Amma bununla bəhəm bu iki ölkənin imzaladığı bu vacib bəyanatnamə regionda çox geniş perspektivlərə yol açır. Bu istiqamətdə danışmanıyyətimiz var. Elə ona görə də Milli Cəfə siyasətinin sədri, Millət vəkili Razi Nurullayev Real TV-də qonağımızdır. Razi müəmmər hər vaxtınız xeyir, xoş gəlmisiniz. Hər vaxtınız xeyir. Şablonnaməsi və əsə qalsaq, hər birimizin gözlədiyi bir məqam, bir sənəd, bir bəyanatname idi ki, biz bilirdik, bu bəyanname bizim nə qədər güclü olduğumuzu bir daha göstərə bilər, regionda konkret yol xəritəsi müəyyənləşdirə bilər. Başqa hansı istiqamətləri bizə üçün müəyyənləşdirir bu sənəd? Ə birinci növbədə deməliyik ki, bu özü özlüyündə bizim bu təmsil olunduğumuz 21-ci əsrin unikal sənədidir. Hı -hı. Bu bizim üçün birinci Qars müqaviləsi qədər əzizdir və bunu ilə ikinci Qars müqaviləsi deyək. Hı -hı. Bu şüsha bəyanatının imzalanması e, belə demək olar ki, bizim 10 illiklər boyu axtardığımız suala cavab verdi. Hı -hı. Biz nə istəyirdik? Biz istəyirdik ki, e, İrəqistan necə bizi kollektiv təhlükəsizlik əməkdaşlıq şurası, bəki də adına düz dedim, demədim, ha, bilmirəm. O də KB. O də KB ilə ha. bəli, bir təhdid edirdi. E, üzünə bir şillə dəyən kimi, bir təpiq yeyən kimi qaçırdı. O də KB-yə şikayət eləyirdi. O də KB də bizə nəsə yazırdı, pozurdu, ha. nəsə hər yandan birdən bir biraz da həzəli, qorxulu danışırdı və s də boynumuza lakin müəyyən dərəcədə bir az da cəmi əhalisə arasında psixoloji təsir yarada bilirdi. Hı -hı. Və bizdə deyirdilər ki, nəyə görə biz Türkiyə ilə belə bir əməkdaşlıq imzalamırıq? Siyasətçilər də deyirdi, sadə vətəndaşlar da, jurnalistlər də bu sualı verirdi. Və biz bunu imzaladıq. Hı -hı. Yəni daha bundan gözəl bir əhval-ruhiyyə ola bilərmi? Bundan gözəl bir sənəd təsəvvür etmək olar mı? Bu Azərbaycanın müstəqilliyinin əbədiliyini təmin edəcək bir sənəddir. Bu Azərbaycanın işğaldan azad etdiyi Qarabağ bölgəsinin gələcəyini Azərbaycanın tərkibində həmişəlik həll edən bir sənətdir və həm də artıq bu Ermənilərin Azərbaycanın suveren ərazisində ikinci irəvəni dövləti yaratmaq arzusunun ürəyinə vurulmuş bir xəncərdir. Artıq mənə belə gəlir ki, bax bu şüşə bəyanatından sonra Azərbaycan vətəndaşları ə e, narahat olduqları məsələlərə də cavab tapa biləcəklər. Bu hmm. da nədir? E, bilirik ki, o sülməqablar gedib zorla Yeravanda insanları evdən axdırıb, pasportuna baxıb, güclə bir dəyər başınlara yığıb gətirib, doldurdular Xan kəndinə. Amma o açıq-oy insanları çıxıb qaytmaq istəmirdi. Çünki onların bir çoxu orada cinayət törətmiş. Ha. E, separatist hərəkatlıqda yığılmış insanlardır. Nəzamansə Azərbaycanın ədalət mərkəbəzi qarşısında dayanımalıdır və Azərbaycan gün gələcək yolda beyant çıxır əməliyyata keçib həmin o günahı günahı olan terrorizmdə e, günahı olan separatizm meyllərini yayan, azərbayc, Azərbaycan qunasız Azərbaycan əsgər və zabitlərini, vətəndaşlarını öldürən bu cinayətlərdə əli olan insanları, irqmenləri həbs edəcək. Onun üçün onların bir çox ora qaytmaq istəmirdi o garantiyanı onlara zəmanəti sülməğamlar verirdi. Amma artıq bu şans da onlar üçün itirildi. Onlar bilir ki, artıq onlar orada heç zaman statuslu bir erməni birliyi, bir qurumu yağada bilməzlər, ayrıca bir statusdan dövlətdən danışmıq. Azərbaycanla başqa hüquqlarını çiyəşir və onlar da o şəkildə yaşaya bilər. Onun üçün də artıq belə deyək ki, onların qəğa bağ xulyası suya düşdü. Bir dəfəlik məhv oldu. Artıq bundan sonra mən düşünürəm ki, həm də ki, Azərbaycan ə, Türkiyə ilə bax bucuc demək şəbə bəyanatını imzalamaqla qarşılıqlı bu hərbi əməkdaşlığı imzalamaqla həm də ə, regionda bir güc, yeni bir güc form formalaşdırdı. Artıq Azərbaycanın ərazi bütövlüyü, Türkiyənin Türkiyənin ərazi bütövlüyü Azərbaycanın sorğunudur, problemidir və bu bizi qəlbimizi məmnuniyyət hissi ilə doldurur. Və mən fəxr edirəm ki, açığı ə, demək ki, prezident administrasiyasının ə, siyasi partiyalar və qanunvericiliklə ə, iş əlaqə iş şöbəsinin ə, təşəbbüsü ilə verilən o bəyanatda da onu imzalayan 48 partiya çərçivəsində təmsil etdiyim Milli Cəfə partiyasının adı var və mənim də imzam var. Mənim üçün bundan gözəl bir sənəd təsdiq etmək olmazdı ki, mən onlara altına qol qoyum. Orda mənim də qolum var. Bu tarixi məsələlərdə bizim də hər hansı bir, deyək ki, ora töhvəmiz olur və mən bundan çox şadam. Mən mütləq ə, sizin partiyanın həmin o bəyanata imza atdığı məqama mütləq qayıdacam üçördə mənim məni maraqlandıran çox tərəflər var. Amma mənə eyni zamanda əgər siz bu sənədə, bu bəyanata imza atırsınızsa, deməli eyni zamanda bu bəyannaməni də tam dəstəkləyirsiniz və mənim üçün bu Şuşa bəyannaməsində ən vacib və maraqlı olan məqamlardan biri artıq müharibə bitir deyən məhəllə üçün çox məğdur. Bunun iqtisadi tərəfidir. Şuşa bəyannaməsini region üçün çox böyük bir formada mən götürürəm onu. 3+3 platforması və üstəgəl regionun özünü götürürəm. Konkret bir yol xəritəsi kimi qəbul etmək olarmı? Əlbəttə ki, bu bir yol xəritəsidir. Həm də ki, bilirsinizmi, həm də ki artıq o reallaşdıqla reallaşdırılacaq iqtisadi layihələrə yol açmış oldu. Hı -hı. Çünki kimnərsə düşünə bilərdi ki, bəlkə bunu sonra dəyişdirəcəklər, bəlkə də qaytardılar, Hı -hı. bəlkə belə olmayacaq, bəlkə yenidən ə, status quo qaydar, bəlkə yenidən revanşçi qüvvələrlə necə revanş ala bilərlər nəvəxu sabahlar buca gəlib olan fikir dövlətlərin fikirləri dəyişə bilər. Bəlkə yegmənlər sabah başqa xulyəyə düşəcəklər. Hı -hı. Bəlkə Türkiyənin fikri dəyişəcək, bəlkə Rusiyanın fikri dəyişəcək, bəlkə İran başqa xulyada yaşayacaq, bəlkə Gürcüstan xətt dilməyənləşdirəcək və s. Yəni qonşu dövlətlər və o o cümlədən digər dövlətlər, burada marağı olan digər dövlətlər. Amma Şuşa bəyannaməsi bütün bu dedi-qodolağa, şayələyəğa son qoymuş oldu ki, yol budur, bundan kənara çıxmaq olmaz və o imzalandı. Biz yolumuzu müəənnəslətdik ki, bizim yolumuz budur. Bu yoldan kənara çıxa bilmək istəsək də, çünki bizim zətməşik Türkiyə qarantımızdır, bizə Türkiyənin qarantı. Məsələ həll olundu. Biz bunu həlli bu şəkildə görürük. Artıq yol xəritəsi qoyuldu və digər ölkələr artıq buna mızla qoya bilməyəcəklər. Buna qarşı çıxa da bilməzlər. O qədər olan mühdiaları yığını etdirmək lazımdır. Çünki bu məsələlər həm də Azərbaycanın suverenliyi arasında baş verir. Bunu Azərbaycan qərar verməlidir və bu ə, Türkiyənin suverenliyi arasında baş verəcək və hazırda Əfqanıstanın Ə, hazırda de facto, de jure amma ə, de facto ə, ta Azərbaycanın tarixi əsaslı olan indi abal hazırda ə, qanunla deyək ki, o beynəxalq hüquqa görə Ermənistanın de jure suverenliyi arasında baş tutacaq. Onun üçün də buğa cavab verən ölkələrdən Azərbaycan, Ermənistan və ə, həm də ki ə, Türkiyədir. Rusiya isə buğada maraqlı tərəflərdən biridir və ə, vasitəçidir. Bu baxımdan hesab edirəm ki Artıq burada digər bir yol qalmadı. Zəngəzur dəhlizi tikiləcək. Və Zəngəzur dəhlizi dediyiniz 3+3 və ya kod elə cənab Ərdoğana dediyi kimi əgər bu altılıq platforması işləsə elə bu altılıq platformasında bütün region dövlətlərinə eyni dərəcədə demək, avantajlar, iqtisadi üstünlüklər Hı -hı. qazandıracaq çalışdıracaq. Bax, bu baxımdan mənisə bilirəm ki, bunun iqtisadi tərəflərinin dəyəri daha böyükdür. Biz bəlkə də bunu təsərrüf edə bilmərik. Bu 100 minlərlə iş yeri deməkdir. Bu ö, böyük tikinti əraziləri deməkdir. Bu böyük yük daşımaları deməkdir. Bu bizim ərazimizdən bu deməkzən keçər o dəhliz ilə 100 min tonlarla məhsulların daşınması deməkdir burada yeni istehsal müəssisələrinin açılması deməkdir. Sərmayəçilərin gəlib daha yaxında zavod, fabrika çağıq 10 minlərlə iş yerini açması deməkdir. Burada bütün region üçün turizmin canlanması deməkdir. Mənə belə gəlir ki, bu elə bir ki, bilirsinizmi? Elə bir ki, ölü bir cana yenidən can vermək kimi bir şeydir biz bunun hələ bunun siyasi tərəfinə indi biz dedik və danışacağıq amma iqtisadi tərəfləri hər region üçün, bizim üçün də, digər cəlb olunan region dövlətlər üçün də çox faydalıdır. Həm iqtisadiyyatın inteqrasiyası baxımından, məhsulların, yeni məhsulların gətirilməsi, istehsalı, emalı baxımından, turizmin inkişafı baxımından onun bizə saxladığı tökbəni hələ bu gün biz dəqiq rəqəmlərlə qiymətləndirə bilmirik amma bu bizim təsəvvür etdiyimizdən də böyükdür. Siyasi partiya liderisiz və bu şöbəyanaməsini dəstəkləyən bəyanatda sizin imzanız var. Deməli siz siyasi partiya lideri olduğundan artıq bunun siyasi məqamda siyasi tərəfləri var. Siyasi nöqteyi-nəzərdən bir partiya lideri kimi 48 fasilə imza atam. Məmlə baylama imza atıb bir partiya lideri kimi də mənəsin fikirləriniz maraqlıdır ki, bunun siyasi məqamlarında ən əsas hansı xəttlər, hansı məramlar sizi özünə cəlb elədi və siz vəssalam mən bura imza atmalıyam. Hı -hı. Mənim üçün ilk gündən demişəm, həm təmsil etdiyim Milli Cəfə partiyası üçün, Hı -hı. həm də şəxsim üçün milli birlik hər şeydən üstədir. Biz milli birliyimizlə həm də. Mhm. Qarabağda işğalda olan ərazilərimizi azad edə bildik. Hə. Biz dövlətin başçısına, ali başkomandana narahat olmamaq üçün əsas verdik. O bütün fikrini Qarabağ'a yönəltdi. Azərbaycan ordusuna yönəltdi. Beynəlxalq aləmə yönəltdi və beynəlxalq mediaya yönəltdi. Daxildə bildi ki bütün siyasi partiyalar dövlətin yanındadır. Hı -hı. Bütün siyasi partiyalar müstəqilliyimizin yanındadır. Bütün siyasi partiyalar bir əsgər kimi ali baş komandanın yanındadır. Bu belə olmalı idi. Hı -hı. Bütün dünyada qəbul olunmuş qaydadır. Vətəninə sevən, dövlətini sevən, vətənpərvər insan buc bir hərəkət etməlidir. Həmin an sən özünün şəxsi məqsədini, şəxsi Amalını ortaya qoya bilməzsən, nələrsa tələb edə bilməzsən, yaxşı yaşayış tələb edə bilməzsən, vəsait tələb edə bilməzsən, bilmirəm, ofis tələb edə bilməzsən, qeydiyyat tələb edə bilməzsən, nə bilim, yeni seçki tələb edə bilməzsən, yeni hüquq, yeni qanun tələb Hı -hı. edə bilməzsən. Sənin bir amalın var və bu amal torpaqların azadlığı idi. Çünki biz özümüz nə deyirdik? Bütün siyasi partiyaların sədirləri də partiya səddi olmamışdan öncə, bir lidya olmamışdan öncə, həm də bir Azərbaycanın vətəndaşıdır. Azərbaycan vətəndaşları biz nə eləyirdik ki, təkcə Dağlıq Qarabağ azad olsun. Münaqişə bitsin. Hər şeyimizdən keçərək təki torpaqlarımız qayıtsın. Biz bu həsrətlə yaşaya bilmirik. Bu həsrətlə dünyamızı dəyişmək istəmirik. Hər şeyimizdən keçərək, yağı ac yəri tox dolanaqı təki torpaqlarımız azad olsun. Oldu. Və indi niyə vətədimizdən kənara çıxaq? Və mən düşünürəm ki, ə, nadir şahdan sonra Azərbaycan hələ ki torpaq qazanmamışdı, torpaq itirmişdi. Və biz boynumuza almalıyıq. Ki. Nə olsun ki, mən bir müxalif siyasi partiyanın ə, sədriyəm, özüm də çox sərt tənqidlərlə ə, gündəmə gələn bir siyasətçiyəm. Çox sərt tənqidlər səsləndirən bir siyasətçiyim, amma bu mənə həqiqəti deməyə, niyə maneçiliyə getməlidir? Mən e, bəli, bu gün e, iqtidar e, mənim oponentimdir. Mən başqa müxalif partiyasının sədriyəm və mən mübarizə aparıram. Mən dünyada olduğu kimi qanunlar çərçivəsində mən də hakimiyyətə qarşı mübarizə aparmalıyam. Mən də e, demək, seçkilərdə daha çox yer qazanmaq üçün mübarizə aparmalıyam. Amma bu mənə maneçiliyə getməli idi ki, mən Azad nadir şahdan sonra Azərbaycanə torpaq qazandıran İlham Əliyevin adına çəkməyim, onu öyməyim. Çünki doğrudan da, yəni o 47 günlük bu hadisə ərzində bizim təsərrüf etmədiyimizi etdi. Biz onun performansını da gördük. Çox gözəl çıxışlarını da gördük. Diplomatiyasını da gördük. Və o siyasət nəticəsində 44 gün ərzində torpaqlar işğaldan azad olundu. Və bu gündə ə e, mənim bildiyim amma dilə gətirmədiyim deyə bilməyəcəyim hələ məqamlar var ki, mən bilirəm ki, nələr baş verir Hı. və hansı addımlar atılıb və nə hansı danışıqlar gedir və görürəm ki, e, İlham Əliyev qazandığı o, o zəfəri daha da möhtəşəm etmək üçün xeyli işlər görür və onlar da açıqlanacaq. Onun, o baxımdan e, mən e, doğrudan da e, sevindim və sevinirəm ki, mən şəbəyənaməsən altında bir qol çəkən bir siyasi partiya sədri də oldum. Və mənim üçün ağrılı bir məsələ ondan ibarətdir ki, biz hər zaman milli birliyi nümayiş etdirməliyik. Bu bizim daxili auditoriya üçün deyil. Ondur çünə qoyulsun. Amma xalqımız birdir, xalqımız milli birliyi dəyərləndirən bir xalqdır, amma bu xarici aləm də bilsin ki, Azərbaycanda daxilində kimlər isə ayığa ayğılıqda əl alıb başqa məqsədlər üçün istifadə edə bilməz. Çünki siyasi partiya bir qurum düzüvləri var və təbii ki onun da tərəfdarları var. O da müəyyən bir ictimai rəydə fikir formalaşdırmağa çalışır. Və yaxud o hansısa bir köməklik vasitəsi ilə və yaxud bir media dəstəyi ilə, beynəxaq dəstəklə də nələr isə qarışdıra bilər, nələr isə fikir formalaşdıra bilər. Nə isə demək ki, başqa yöndən təqdim edib xalqın beynini qarışdıra bilər. Niyə onlar düşünsün ki, Azərbaycanda belə adamları tapa bilərlər? Nəyə görə düşünsünlər ki, Azərbaycanda 44 günlük qələbiyə qələbəni qələbə şəklində görmək istəməyənlər var. Bir qarış torpaq almağa gücə çatmayanlar böyük Azərbaycan xulyasından danışa bilər. Demək ki, Ermənistanın yarısını işğal etməkdən danışa bilər və yaxud bir gecədə Yeravanı da işğal etməkdən danışa bilər. Biz 30 il bir qarış torpaq əldə bilmirdik. Bu gün hər şeyi azad etdik. Bu gün tam olaraq ərazi sərhədlərimizi bəyənnəşdirə bilmişik. Amma bax o imzanın içərisində 48 partiya imza atdı. Amma XACIP və Müsavatın imzası orada olmadı. Və digər partiyaları mən indi bilmirəm ki, imza atmadı, amma ən azından bunlar Azərbaycan da fəal olan partiyalar sırasındadır. Adı olan partiyalar sırasındadır. Onun üçün mən onların adını çəkirəm. Onlar görmədik. Onlar özlərini ayırdılar həmişə də ayğmışdılar 4 gün ərzində. Belə çıxır ki, yəni bu 48 partiyadan daha ağıllıdırlar. Və ya xod bu 48 partiya imza açır, bullar açır, bunlar daha ayığıcaldı. Bunlara ayığı münasibət göstərirlər. Ayığı münasibət göstərilməlidir. Mən bunu qəbul etmirəm, edə də bilmərəm. Ona görə ki, bax məsələn deyək ki, mən ayığa ayğılıqda onlara bu ayığa ayğılıqda ayrı bəyanat verirlər ki, dəstəkləyirik. Bu da yaxşıdır, o da yaxşıdır. Amma onun ə, yenə də bir mız qoyub orada o dedikləri yaxşı sözlə də təsirini də 100% aşağı sala bilirlər. Bu şəkildə bəyanat imzalıyıblar deyillər. Amma ayrı-ayrılıqda götürək 48 partiyanın hər sayı ayrı-ayrılıqda bəyanat verir. Ayğa-ayğılıqda. Ayrı Kim onu oxuyacaq? Kimə lazımdır o? Mhm. Yəni bu birlik nə üçündür? Biz deyirik ki, məsələn, o biz 2-ci sinifdə oxumuşuq da, 4-cü sinifdə çubuğlara gətirirlər, hə. qıra bilmirlər amma bir-bir hamsını qırmaq olar. Biz niyə ayrı-ayrılıqda deyək? Mən ayrı-ayrılıqda bəyanat verib onu kim oxuyacaq, kimə lazımdır? Və yaxud indi deyək ki, onlar ayrı-ayrılıqda bəyanat verdi. Məsələn, AxACP-də müsavatda ayrı-ayrılıqda bəyanat verdi. İndi onların bəyanatına görə onlara xat giyildi, başına tac qoyuldu. Bir daha qələbə onlara bu sağ ol dedi və ya kod nə üçün? Yəni o oluğa nə qazandırdı? Bax o bəyanata ayırılıqda verməklə onlar nəyə nail ola bildilər? Azərbaycan nə qazandırdılar, özləri nə qazandı? Mən bunu başa düşə bilmədim. O baxımdan düşünürəm ki, elə məsələlər var ki, o məsələlərdə ayğıcalıq etmək olmaz. O məsələlərdə yaxasını kənaga çəkmək olmaz və o məsələlərin də əvəlində dayanan bizim əgəzi bütövlüyümüzdür, bizim sərhədlərimizin bütövlüyüdür. Buğada iqtidar müxalifət münasibətlərini qarışdırmaq olmaz, buğada hakimiyyət davası demək olmaz biz proparlarımızı azad etmişik və bu gün şüşə bəyannaməsi isə Azərbaycanə ikinci Qafqaz ordusunun İslam ordusunun gəlməsi demək idi. İkinci qarsı müqabiləsidir. Bundan kənarda qalmaq, bu bəyanatın altında imzasını qoymamaq, yəni ki, artıq o özünü tarixdən silməkdir, siyasətdən silməkdir və xalqın e, də sevgisindən özünü mərhum etməkdir. Mən minnətdaram sizə. Bir sözünüz o yadımda qaldı. Ondan mütləq istifadə eləməliyəm. Çox sağ olun, razı məndən. Təşəkkür edirəm. Çox sağ olun. Millət vəkili, Milli Cəfə partiyasının sədri Razi Nurullayev Real TV-də qonaq idi və Razi məlum dedi ki, məs 4-cü sinifdə biz öyrədirdilər ki, çubuqlar bir yerdə olmalıdır. Mən belə başa düşdüm ki, kimsə yalnız 3-cü sinifə qədər oxuyub. Başqa variant burada mən axtarıb tapa bilmirəm. Bəli universitet diplomu ola bilər. Bəli ola bilər ki, Onlay 11-ci sinifi tam 5-lə qutura biləsəm, amma əgər düşüncə tərzi 3-cü sinifdə qalıbsa, deməli 1-ci sinifə qədər oxumursan. Söhbət kimlə gedir? Bəlli məsələdir. Salamat qalın. Əsas odur.